Azərbaycanda velotur həyəcanı başlayır. Velosiped həvəskarları ötən ilki yarışların təəssüratlarını bu il daha yüksək səviyyədə keçiriləcək turla təzyiqləyəcəklər. Tour de Azerbaycan beynəlxalq velosiped turu mayın 1-dən 5-nə kimi olacaq. Yarışda Azərbaycanın Sinerji Baku Cycling Project velosiped komandası təmsil edəcək. Komandanın tərkibində 6-sı yerli idmançı olmaqla 10 legioner idmançı yer alır. Komandanın əsas məşqçi heyəti də xarici mütəxəssislərdən ibarətdir. Komandanın baş məşqçisi Jeremy Hunt idmançıların mayın 1-dində start götürəcək yarışa kifayət qədər ciddi hazırlaşdıqlarını deyir. Yarışda komandamızın uğurlu nəticə göstərəcəyi barədə də baş məşqçi iddialı danışır. Forward to the race, it's a very, very big race for the team. Azərbaycan komandası üçün olduqca böyük yarış olacaq. Son vaxtlar yəqin siz də bilirsiniz. Bu komanda ilə çoxlu uğurlarımız olub. Uşaqlar çox yaxşı hazırlaşıblar. Nəticələrinin müsbət olacağını düşünürəm. Bir sözlə deyə bilərəm ki, biz iştirakçılar arasında ən güclülərindənik. Bunu özünüz görəcəksiniz. Thailand and some races in the UK. It's very important. Probably the biggest race of the year. We have here the whole country of the team, all the sponsors, all the important people, all the people who influence the team. And so for us to be able to give something back to them, to show what we can do is very important. İndi milli komandamızın qarşısında duran əsas məqsəd 2016-cı ildə Braziliyanın Rio de Janeiro şəhərində keçiriləcək yay olimpiya oyunlarında iştirak etməkdir. Bunun üçün ciddi hazırlıq işlərinin görüldüyünü deyən Azərbaycan Velosiped İdmanı Federasiyasının vitse-prezidenti Sahib Ələkbərov komanda heyətində legionerlərə daha çox üstünlük verilməsinin səbəblərini də açıqladı. İlk növbədə biz onun maddi texniki bazasını yaradırıq və əsas səbəb də bundan ibarətdir, çünki bizdə yoxdur. Yəni bu gün 6 nəfərimiz var. Mən şübhə eləmirəm ki, bir ildən sonra 6-16 olacaq, sonra 106 olacaq və bir neçə ildən sonra siz görəcəksiniz ki, Azərbaycan velosipedçiləri dünyanın hər yerində bizi təmsil edirlər. Və hətta bugün mən artıq bir neçə dəfə xarici mütəxəssislərlə görüşmüşəm. Onlar böyük təəccüblə bizə deyirlər ki, bu Azərbaycan komandası haradan çıxdı? Birdən-birə idman aləminə, velosiped aləminə belə sürətlə daxil oldu və belə yaxşı nəticələr əldə elədi. Bütün bunlar ümid verir ki, biz gələcəkdə yaxşı nailiyyətlər əldə edə biləcəyik. Milli lider Heydər Əliyevin 90 illik yubileyinə həsr olunan beynəlxalq velosiped turu mayın 1-də Heydər Əliyev mərkəzinin yanından start götürəcək. Əhməd Məmmədov, Şakir Qurbanov, YouTube xəbər.